Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Son aylarda Azərbaycandan xarici ölkələrə təyyarə ilə sərnişin daşıma qiymətlərində azalma müşahidə edilir. Sfera az xəbər verir ki, qiymətin azalması dinamikası həm MDB ölkələrinə, həm də digər xarici ölkələrə uçuş xidmətlərində baş verir. 2023-cü ilin avqustunda təyyarə biletlərində qiymətlər son ayların ən yüksək həddinə çatmışdı. Həmin tarixdə MDB ölkələrinə uçuş qiyməti orta hesabla 1099 manat, digər xarici ölkələrə 1141 manat idi. Noyabrda orta qiymətlər MDB ölkələrinə 528,1 manata, digər xarici ölkələrə 641,1 manata düşüb. Son 3 ay ərzində MDB ölkələrinə təyyarə biletlərinin qiyməti 2.08 dəfə 571 manat, digər ölkələrə sərnişin daşıma qiyməti 1.78 dəfə 500 manat düşüb. Xarici səfər etmək istəyən insanlar üçün təyyarə biletlərinin kəskin ucuzlaşması əlverişlidir. Çünki quru sərhədləri bağlı olduğundan xarici səfər etmək istəyənlər yalnız hava nəqliyyatından istifadə etmək imkanına sahibdir.